sahəsində elektronlaşma, xüsusilə elektron hökumətin keçidi bir dövründə bu çox vacib bir məsələdir və qeydiyyatın da, birinci sinifə qəbulun da elektron formada, elektron sistem vasitəsilə həyata keçirilməsi artıq adət-ənəyə çevrilib və biz artıq start verilən fevralın 22-sindən birinci sinifə qəbulla bağlı, elektron sistemə qeydiyyatla bağlı söhbətimizi davam etdirəcəyik. Studiyamıza təşrif buyurmuş qonağımızla bərabər. Qarşılayaq. Bakı şəhər üzrə təhsil idarəsinin sektor müdiri İlhamə Abdullayeva. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Buyurun, əyləşin. İlhamə xanım, əslində biz keçən dəfə də bu barədə söhbət açmışdıq. Məktəbə qəbul edu.az saytına müraciət etməklə artıq valideynlər öz şagirdlərini birinci sinifə qəbulla bağlı ərizə formasında qeydiyyatdan keçməlidirlər. Hansı formada bu mexanizm həyata keçirilir? İstərdik bir qədər aydınlıq gətirək ki, valideynlərimiz bilsinlər. Çünki artıq start verilib. Fevralın 22-sindən ərizə qəbulu başlanıb. Bakı, Gəncə və Sumqayıt şəhərlərini əhatə edir. Amma yəqin ki, davamı olacaq bu layihə. İnşallah. Bayaq qeyd elədiyiniz kimi, əvvəlcə hamını salamlayıram, xoş gördük. Bayaq qeyd elədiyiniz kimi, artıq adət ənənə halını alıb ifadəsi bu yerdə yerinə düşər. Əgər ki, bu il ilk dəfə bölgələrə, ilk üç bölgəyə tətbiq olunursa, gələcək illərdə isə adət ənənə halını alaraq bütün Azərbaycana yəqin ki, tətbiq olunacaq. İlk dəfə birinci il pilot olaraq Bakı şəhərində tətbiq olunmuşdu. Artıq indi deyə bilərik ki, 3 ilin təhlilindən sonra digər 3 bölgənin də elektronlaşdırılması layihəsinə başlanıldı. Təhsil Nazirliyinin tabeliyində olan ümumi təhsil məktəblərinə. Bəli. Təhsil Nazirliyinin tabeliyində olan ümumi təhsil məktəblərinə və Bakı şəhərinin tabeliyində olan bütün ümumi təhsil məktəblərinə bu il 4-cü ildir. Yəni litsey və gimnaziyalar da bura daxildir. Bəli. Bu il 4-cü ildir ki, başlayır. Elektron onlayn qeydiyyat dünəndən başlayaraq, yəni fevralın 22-sindən sentyabr 15-nə qədər davam edəcəkdir. Dediyiniz bölgələrdə Gəncə şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonunda isə mart ayının 12-sindən başlayaraq sentyabrın 15-nə qədər davam edəcəkdir. İlhamə xanım, sayta daxil olur valideyn, qeydiyyatdan keçir. Xüsusi informasiya var ki, onları mütləq yerləşdirmək lazımdır ki, bu bir şəxsi kabinet kimi təşkil olsun. Bəli. Sonra mexanizm nədən ibarət olur? İstənilən bir valideyn, əvvəlcə demək istəyirəm ki, Bakı şəhərində artıq valideynlər bir neçə il tətbiq olunduğu üçün və digər övladlar məktəbdə oxuyan valideynlər üçün tam rahatdır. Yəni, ona artıq heç bir sualları yoxdur. Digər valideynlər üçün elə məktəbə qəbul eduaz saytında video rolik yerləşdirilmişdir ki, tam olaraq addım və addım valideyn hansı addımlarla qeydiyyatdan keçməkdir tam şəkildə göstərilmişdir. Sual-cavab bölməsi var ki, valideyn əvvəlcədən hər hansı bir qərar verməmişdən qabaq o bölməni oxuyaraq özü nə istədiyini tam qərar verə bilər və ümumiyyətlə sistemin necə işləməsinə dair funksionallıqlara dair bir sənəddə yerləşdirmişdir ki, valideyn tam olaraq hansı halda onun sorusu silinə bilər, hansı halda sorusu qəbul oluna bilər deyə bütün məlumatlar yerləşdirilmişdir. İlhamə xanım, bu elektron formadır deyə burada bir qədər dəqiqlik olmalıdır. Yəni, əgər valideyn bunun öhdəsindən gəlmirsə, sizin saytda alternativ qeydiyyat mərkəzi də fəaliyyət göstərir. Hala ötən ildə olduğu kimi, hətta bu il alternativ qeydiyyat mərkəzlərinin sayı bir az da artırılaraq 52-yə çatdırılmışdır. Yəni, istənilən bir valideyn burada ola bilər ki, əsasən ümumiyyətlə elektron sistemin tətbiqinin birinci məqsədi və mahiyyətinə gəlsək, bayaq qeyd etdiyiniz kimi dövlətin bütün insanlara olan qayğısı, bərabər təhsil almaq imkanlarından yararlanaraq, yəni hər bir valideynə o hüquq verilir ki, sən öz xidməti ərazisində yerləşən istədiyin məktəbi, istədiyin müəllimi və istədiyin bölməni seçə bilərsən. Burada da həm də heç bir insanın subyektiv fikrinə əsaslanmasın deyə valideynə tam şəffaflıq olması üçün istənilən yerdə qeydiyyatdan keçmək imkanı verir. Bəli, istənilən yerdə qeydiyyatdan keçmək imkanı verir. Belə ki, o rahat şəkildə evində oturaraq keçə bilər. Yox, əgər çətindirsə onun üçün, biz onun üçün yəni belə bir şeydə yoxdur ki, valideyn uzaq bir məsafə qət etməlidir. Bakının bütün inzibati rayonlarını əhatə edilməsi nəzərdə tutulub. Buna görə rahat şəkildə həmin alternativ qeydiyyat mərkəzlərinə yaxınlaşa bilər, valideynlə həmin yerdə kömək olunur. Bu ilkin addımlardır. Bəs qərar verərək seçim edəndən sonra valideynlər nə etməlidir, Həna xanım? Artıq biz bu il çox şad şəkildə bunu da qeyd eləyə bilərik ki, demək olar ki, əvvəlki illərdə valideynə qərar verdikdən sonra sənədləri aparıb
ərizəni çap edib digər sənədlərlə birlikdə məktəbə təqdim etməlisiniz deyir isə, artıq burada bir yaxşı xəbər ondan ibarətdir ki, ötən il 55% ölkə üzrə, yəni həm Bakı şəhərindəki 5 yaşlı uşaqların 55%-i, bu il isə 65%-i məktəbə hazırlıq qruplarında oxuyur. Dövlətin ödənişsiz məktəbə hazırlıq qruplarında. Yəni valideyn burada heç bir ödəniş etmədən övladı, 5 yaşlı övladı məktəbə gələr, məktəbə hazırlıq qrupunda oxuyur. Həmin bu uşaqlar Bakı şəhərində qəbulu elektron formada həyata keçirildiyi üçün artıq bu valideyn deyək ki, 23-24 min valideyn heç bir şəxsi kabinet yaratmadan, yəni bütün artıq onlar üçün bütün məlumatlar var. Yalnız həmin valideynlər daxil olub elektron ərizələrini çap eləyib məktəbə təqdim edə bilərlər. Yeri gəlmişkən İlhamə xanım, bax həmin o qrupda təhsil alan uşaqlar komplektləşdirilmiş şəkildə təhsillərini davam etdirə bilərlərmi? Yəni müəllim dəyişmədən həmin qrup qalmaq şərti ilə bu mümkündürmü? İllər üzrə təhlil edərkən əvvəlcə bəlkə biz bunu söz olaraq məktəbin məsuliyyətinə, məktəb rəhbərliyinin məsuliyyətinə buraxırdıqsa ki, yaxşı olar ki, məktəbə hazırlıq qrupları birlikdə komplektləşsin. Ancaq bu il ilk dəfə olaraq bu yenilikdə tətbiq olundu. Məktəbə hazırlıq qrupunda oxuyan uşaqlar üçün artıq valideynə və məktəbə seçim buraxılmadan avtomatik olaraq 21-dən 22-sinə keçən gecə uşaqlar avtomatik olaraq həmin müəllimə sorğu yerləşdirilmiş artıq oldu. Artıq sinif dərs otağına gəlmək qalır. Hə, sadəcə ola bilər ki, hansısa bir valideyn özü istəyərək o müəllimi yox, digər məktəbdə başqa müəllimi istəyirsə, bu zaman bunun üçün də dünən ən çox çıxan suallar bundan ibarət idi. Heç bir problem yoxdur. O problem də çözülür. Valideyn şəxs kabinetinə daxil olur, sorğunu silir, digər bir yerdə istədiyi məktəbi və istədiyi müəllimi seçə bilir. İlhamə xanım, hər hansı bir mübahisəli məsələ yaranarsa, yəqin apellyasiya komissiyası da var sizin saytda, yəni onların fəaliyyəti nəticəsində problemlər həll olunur. Tam olaraq əsasən onu deyə bilərəm ki, bəlkə də ötən illər, ilkin birinci ildə apellyasiya komissiyalarına daha çox ehtiyac və müraciətlər var idisa, keçən ili təhlil edərkən bizim düzdür, Bakı şəhərində 5 apellyasiya mərkəzlərimiz var ki, hal-hazırda bu ildə onlar fəaliyyətlərini başlayıb və davam edəcəklər. Sadəcə son ili təhlil edəndə görürük ki, artıq heç bir apellyasiya şikayətlərinin sayı çox azdır və şikayət edənlər də həqiqətən əsassız şəkildə şikayət olunandı. Bir səbəb də bunun ondan ibarətdir ki, keçən ilk dəfə tətbiq olundu ki, lisey və gimnaziyalara qəbul məktəbin xidməti ərazisində yaşayan insan üçün müsabiqədən kənardır onun övladı üçün. İkinci bir yenilik də ötən illərdə əgər valideyn özü ilə məktəbə gedərkən özün az yaşlı uşağını da müsahibəyə aparmaq məcburiyyətində idisə, ötən il buna da ehtiyac qalmadı, ötən il qalmadı və bu il də eyni qaydada davam edəcək. Ona görə də əgər valideyn heç bir çətinlik çəkmədən elektron xidmətdən istifadə edə bilirsə və daxil olub, özü öz işini görürsə, sənədlər aparıb məktəbə təqdim edirsə, yəni ona heç bir şikayət edəcək. Bu mübahisəli müraciətlərdən də ibrət götürülür və daha sonraki mərhələrdə bunlar belə baş verməsində xüsusi tədbirlər görülür ki, bu haqda da bir söhbət açdıq. Bu hələ son deyil, əminəm ki, davam edəcək islahatlar və yeniliklər deməli sizinlə yenidən görüşəcək. Təşəkkür edirik, İlhamə xanım, işlərinizdə uğurlar arzu edirik və növbəti hər hansı bir yeniliklə bağlı sizi yenidən dəvət edəcəyik. Valideynlərin üzərinə düşən öhdəlikdən söhbət açdıq. Şagirdlər və balaca dostlarımıza gəldikdə isə sizdən nə tələb olunur? Bu şəraitdən yararlanmaq və faydalanmaq, böyük bilikləri əldə edərək daha xoşbəxt gələcəyə addımlamaq. Biz də proqramımızın artıq 3-cü saatında hazırda sizinlə bir neçə anlıq ayrılırıq. Çünki sırada xarici xəbərlər video blokuna nəzər saldıqda dünyada baş verən prosesləri isə təqdim edəcək. Sonra isə səhərimiz davam edəcək. Sabahınız xeyir.